Deməli, bu günləri bizim ikinci panelimiz, birinci panelimiz əslində mən bir məsələni sizinlə paylaşım. Marketing araşdırması həmişə işin biraz daha nəzəri, biraz daha zəhmət tələb edən tərəfi olduğuna görə mən hesab edirəm ki, biz marketə olduqlar o cəhətdən bizə biraz sıxıcı gəlir bəlkə də. Amma çox vacib bir mərhələdir. Ümid varam ki, az da olsa faydalı ola bildik. Növbəti mərhələdə marketing kommunikasiyasıdır. Birbaşa marketoloqların, reklamçıların daha çox diqqətində olmaq, daha doğrusu diqqətində olan bir məsələdən biz danışacağıq. Və üç əsas fərqli sektordan danışacağıq. Ən birinci məsələ bugün içi biz daxil hamımızın qarşılaşdığı dil problemindən. Yəni reklamçıların reklam mətnlərində, reklamların özündə və öz şəxsi leksikonlarında marketing terminlərindən istifadə, yəni hansı dildə istifadə edən. Bu barədə bizə Yellow Advertising-dən Namiq müəllim danışacaq marketingdə dil məsələsindən, dil daha doğrusu problemindən. Daha sonra son zamanlar daha çox gündəmə gələn şirkətlərin daha çox fikirləşməli olduqları bir məcra, PR haqqında danışacaq Afət Yaqubova və ilk olaraq çıxış eləyəcək bu gün bu panelin ilk çıxışçısı Emil Ələsgərov Coca-Cola şirkətindən və o da retail bazarın problem praktikasından bizimlə paylaşacaqdır. İlk öncə bütün qonaqları mən istəyirəm səhniyə dəvət edeyim. Bütün bizim spikerlərimizi. Xahiş edirəm, spikerlər öz yerlərini alsınlar. Namiq müəllim, Afət xanım və Emil bəy. Bu arada biz arada fasilə olan kimi Twitter-ə keçəcəyik, ona görə ürəyinizi boşalda bilərsiniz. Necə, onsa siz çıxış eləyəsiniz, oturmaya bilərsiniz. Problem deyil. Bir də bu marketing kommunikasiya bölməsinin moderatoru var. Bizim hamımızın çox yaxşı tanıdığımız Teymur müəllim. Teymur müəllim, sizi dəvət edirik. Amma çox xahiş edirəm ki, həm moderatorlardan, həm də spikerlərdən vaxt məhdudiyyətinə, vaxt limitinə riayət eləyək. Daha praktik, daha biraz auditoriyanı sıx işləməyə yönəlik leksikonda və tərzdə aparaq. Xeyirli olsun. Hər vaxtınız xeyir olsun. Mənə bildiyimə görə 5 dəqiqə vaxt verilir. Mən 5 dəqiqənin 2 dəqiqəsini söyləyəcəm, 3 dəqiqəsini hər kəsə 1 dəqiqə olaraq paylayıram. Çünki siz bu prosesdə daha yaxından iştirak eləməlisiniz, nəinki mənim çox danışmam. Demək, belə bir ifadə var biz reklamçılarda ki, məhsul fabrikdə istehsal olunur, amma marketə gələndə ümid olaraq satılır. Marketing kommunikasiyası məhz həmin mərhələnin cavabdehidir, məhz həmin mərhələnin iştirakçısıdır, həmin mərhələnin navigatorudur. Və ona görə də ki, bunların arasında, bu üç iştirakçının arasında dialektik bir müzakirə ardıcılığı mövcud olacaqdır. Ona görə mən istərdim ki, sözü Emil Bey'e verir. Buyurun. Hər vaxtınız xeyir. Nahardan sonra hamı ayıqdır, yəqin ki. Burada birinci time olmayıb, ikinci time zamenindən çıxan uşaqlar da görürəm. Hamınız xoş gəlmişsiniz bir daha. Abeddən sonradır bilirəm, amma yatmayaq. Bugün doğru kommunikasiya necə olmalıdır, ondan bəhs eləyəcəm. Düzdür, mən həmişə həftə 8, mən 9 bizim satış komandasının qarşısında çıxış eləyirəm. Kifayət qədər də böyük satış komandamız var. İlk dəfədir ki, marketerlər qarşısında çıxış edirəm. Evdə prezentasiyamı hazırlayanda bir düşündüm ki, bəlkə başqa şeydən danışım. Sonra belə qərara gəldim ki, ixtisar eləyə-eləyə, təbii ki, vaxt limitimiz də var. Çox balaca bir prezentasiya alındı. Amma ümid edirəm ki, işinizə yarayacaq dediklərim. Mən bir çox şirkətdə işləmişəm, yerli şirkətlərdə də işləmişəm. İlk işə başlayanda Rəkan müəllimlə bir işləmişəm. Həm araşdırma tərəfimdə var, müxtəlif komersiya departamentlərində də işləmişəm. Və hal-hazırda Coca-Cola-da işləyirəm. Coca-Cola marka müdürüyəm. Bu mənə imkan verir ki, həm yerli, belə deyim, experience-i qazanım, həm də indi beynəlxalq experience-i götürüb, lokallaşdırıb Azərbaycan marketingində istifadə edirəm. Doğru kommunikasiya. Mən özüm 84 təvəllüdlüyəm.
85-ci ildə çəkilmiş bir bəyin oğurlanması filmi var. Dünən 28 may Respublika günü münasibətinə bu filmi verirdilər yerli kanallardan birində. Həmin kinonun çox maraqlı və çox sevdiyim bir səhnəsi var. Orada özüm üçün bir kommunikasiya fragmenti var idi ki, onu özümə dərs olaraq götürürəm həmişə. Bizim millət bilirsiniz, Qafqaz milləti çox emosional millətdir. Həmişə odlu, alovlu, döyüşkən, dalaşqan. Özünüz də bilirsiniz, həmişə döyüş növlərində, döyüş yarışlarında həmişə daha üstün olmuşuq. Amma komanda ruhumuz zəifdir. Bunu inkişaf elətdirməyimiz lazımdır. Bu da nədən irəli gəlir? Kommunikasiyadan. Həmişə çox odlu, alovlu olduğumuz üçün bəzi şeyləri yanlış edirik və yaxud alqoritmini düz eləmirik. Ayaqdan başa gəlirik, başdan ayağa deyil. Bunun üçün qısaca, balaca bir video üzərində qısa metrajlı bir şey hazırlamışam. İstəyirsiniz, bir ona baxaq. Rafil, oğul, qalq. Qalq, əziz qonaqlar üçün toğlunu kəs. İsrafil burada müştəri rolunda olur, yəni informasiyanı alan. Nə var da yox? Dünən möhkəm yağış yağdı. Oyunları qut tərəfindən indirəndə dördünü beşini sel apardı. Getdi, o əjdaha! O əjdaha! Xaricdə yenə peyda oldu. Nə əjdaha, nə danışırsan? Qəzetlər də yazır. Deyirlər ki, üzrünü görənlər də var. Şimdən sən göldə yaşayır. Çox qəribədir. Doğrudan da o əcdahanın xaricdə varsa, bəs o əcdahadan niyə bizdə yoxdur? Heç əcdahanın yeridir. Əcdahanın yeridir deyən araşdırma agentliyidir. Keçməsin. Sənə əcdaha lazım. Yo, mən deyəmə lazım. Elə mənə də lazım. Nə var nə yox, bu necə qı? Hə, onu deyirəm, mən 7 dənə qoyunumu sel aparım. Sən söhbəti gəylə, hə? Burada əsas mesaj nə idi? İnformasiyanı almalı olan İsrafildir. Bunun qızına elçi gəliblər. Halbuki kommunikasiya doğru deyil. Yəni adama informasiyanı düzgün vermirlər. Adam da tam ayağından anlayır məsələni. Axırda da, yəni informasiya doğru verilmədiyi üçün Bradiaqa deyir, hə, sən söhbətin elə. Bizim real həyatımız da belədir, yəni biznes həyatımızda da belədir. Bizim informasiya verməli olduğumuz adamlara doğru informasiya vermədikdə, nəticə buna bənzər bir şey alınır. Yəni, ingilislərin sözü olmaz, total failure. Bu səbəbdən ilk öncə problemin olduğunu müəyyən eləmək özü bir problemdir. Yəni, bir insan bilmirsə ki, problem mövcuddur, onun həllinə də çalışmayacaq. İlk öncə problemin varlığını çözmək lazımdır. Yəni, bilmək lazımdır ki, belə bir problem var. Varmı, yoxmu? Varsa, niyə var? Səbəbləri nədir? Həlli nədir? Yoxdursa, daha yaxşı. Olmaması üçün gələcəkdə nələr eləmək lazımdır? Bu işin idealından danışaq, bu hamınız bilirsiniz. Yəni, bu işin idealı nədir? Doğru marketingdə, doğru informasiya vermək üçün ilk öncə segmentasiyaya getmək lazımdır. Yəni, bilmək lazımdır ki, sən kimin üçün marketing edirsən, kimə informasiya verəcəksən. Segmentasiya edirsən toplam universe-ü və bu universe içində özünün hədəf kütləni seçirsən. Məsələn, 28 may... Ümumi mol olaraqdan kimləri hədəfləyir? 28 molun toplam kütləsi içərisində 28 sinema kimləri hədəfləyir? Və bu hədəflədiyi kütlənin içərisində, gözünün qarşısında özünü necə mövqələndirir? Məsələn, bu sinema yalnız ingiliscə kinolar verən bir sinema olsaydı, yalnız ingilis dili bilən, ingilis dilində kinoları izləməyi sevən kütləyə özünü mövqələndirərdi. Və təsəvvür edin ki, rəqabət olan bir bazardayıq ki, Azərbaycanda bu çox da inkişaf eləməyib. Yəni, bir çox sahələrdə rəqabət demək olar ki, zəifdir.
rəqabətli bazarlarda məni kimi, qeyrisi kimi eyni işi görən var. Amma mən ondan nəyi fərqli eləyirəm? Bu önəmlidir və fərqli elədiyimi kommunikasiya eləmək önəmlidir. Müştəri üçün mən nə əlavə dəyər yaradıram və bunu necə kommunikasiya edirəm, adama necə çatdırıram ki, mən sənə dəyər verirəm, sən mənim üçün önəmlisən. Bax, bunu lori dildə desəm, anlatmağı bacarmaq lazımdır. Kimə kommunikasiya edirik? Bəzən yerli bazarda gördüyüm doğrular da var, yanlışlar da var. Mən ancaq doğruları göstərəcəm. Amma bununla yanaşı yanlışları da adı çəkmədən deyəcəm. Bu gün səhər yolda gələrkən yanımdan bir avtobus keçir. Üzərində kreditlə bağlı, yəni maliyyə sektorundan bir bank reklamı idi. Üzərində QR kod var. Baxın, avtobus. Hərəkətdəyəm. Mənə lazım olan məlumatdır. Amma məlumatı QR kodla veriblər. Ki, yaxşı, mən orta azərbaycanlı kimi deyiləm, tutalıq ki. Mən bilirəm QR kod nədir və internet istifadəçisiyəm. Application-ların nə olduğunu da bilirəm. Orta azərbaycanlı və kreditin də adını şey yazıb, yəni, təmir krediti filan. Orta azərbaycanlı nə bilir, QR kod nədir? Yəni, kimə kommunikasiya elədiyimiz və necə kommunikasiya elədiyimiz çox önəmlidir. Ona görə bu tip məsələlərdə ilk öncə əlində bir databaz olmalı. Birinci bölümdə, birinci time-da bugünkü forumun öyrəndik araşdırma nədir, nə üçün lazımdır. Bax, bu səbəblər üçün lazım. Öyrənməliyik bizim qarşımızdakı informasiya vermək istədiyimiz adam kimdir? Onun profili nədir? Necə yaşayır? Nə qədər qazancı var. O qazancı nə qədər hissəsini bizim biznesə xərcləyə bilər. Bu kütlənin içində də nəzər almaq lazımdır ki, kommunikasiya elədiyimizlə istehlakçımız eynidirmi? Elə sektorlar var ki, istehlakçı alıcı eynidir. Elə sektor var ki, istehlakçı alıcı deyil. Alıcı, məsəl, uşaq yeməkləri satan bir Nestlé olsun. Bunun ATL-də kommunikasiyası uşaqlara xeyirlidir, filan bəsməkan, belə kommunikasiya olunur. Amma BTL-də, yəni bilavasitə alış-veriş qərarı verilən nöqtələrdə, satış nöqtələrində analara yönəlik mesaj verilir. Analara kommunikasiya olunur. Çünki onu alan anadır. Yəni bu cür məsələlər var və doğru kommunikasiya var. Analara mesaj dedim. Bir var ki, anaya deyəsən ki, bu məhsulun içində A, B, V, C, bütün əlifbanın vitaminləri var. Bir belə kommunikasiya var. Bir də var, deyəsən ki, bu məhsulda sizin uşaqlarınızın sağlam böyüməsi üçün nəsə var. Yəni, fərqlidir. Necə kommunikasiya eləməyimizdən də çox şey asılıdır. Burada misal, iki dənə misal qoymuşam. Biri Bank of Baku-nun xidmətidir. Biri Baxel'in Generation reklamıdır. Hər ikisi qısa konkret və doğru kanallarda istifadə olunan reklamlardır. Sadəcə nümunə üçün göstərmişəm. Həftə sonu pulsuz danış. Çox qısa, lakonik, birbaşa hədəfə vuran mesajlardır. Bax, bu kimi mesajlar olsa super. Amma bazarda belə bir tendensiya var. Hamı çalışır sloganları qafiyə tutsun. Bilmirəm, bu meyxanaya sevgidən mi gəlir, yoxsa nədən mi gəlir? Hamı çalışır, qafiyəli bir sloganım olsun. Hamı çalışır, ancaq özünə sərf eləyən şeyləri qabağa çalışsın. Demirəm, olmasın. Olmalıdır. Hər bir biznesin öz məqsədi var. Hər bir dəyəri önə çəkmək var. Amma bunu doğru şəkildə eləmək, lori dilindən desəm, hər marketerin işi olmalıdır. Bir də kommunikasiya kanallarının statistikası, yəni bunu kommunikasiya elədik, bunun doğru olub-olmadığını, effektiv olub-olmadığını necə bilə bilərik? Bunu bilmək üçün agentliklərimiz inkişaf eləməlidir. Agentliklərin inkişaf eləməsi üçün marketerlər onları bastırmalıdır. Misal, araşdırmalardan danışdıq. Coca-Cola global olaraqdan McCann Erickson-dan işləyir. Ona görə də bizim belə bir məcburiyyətimiz var. Yerli bazarda da McCann Erickson-dan işləyirik. Media agentliyi olaraq da UM-dən işləyirik. Amma bu gündə
o agentliklərin çatışmazlıqları var. Marketerin əsas belə deyim, əsas silahı onda olmalıdır ki, agentliyi inkişaf elətdirməlidir. Agentliyi tənqid edə-edə inkişaf elətdirməlidir. Öz istədiklərini, kriteriyalarını yuxarı qoya-qoya agentliyi o kriteriyalara çatdırmalıdır. Burada bir çox fikirlər səslənir araşdırma şirkətlərinə, reklam agentliklərinə, media agentliklərə. Tənqid eləmək yaxşı şeydir, amma onlara hədəf verib onları inkişaf elətdirmək lazımdır. Və kommunikasiyada mən neçə adama kommunikasiya elədim? Effektivmi oldu? Mənim satışıma servisdirsə, fərqi yoxdur yenə də, xidmət sektorundadırsa, mənim satışıma müsbət mi təsir etdi, mənfi mi təsir etdi və yaxud heç təsir etmədi mi? Yəni, bütün bunları, belə deyim, pre and post analysis eləmək lazımdır ki, nəticələrini bilək. Kommunikasiyada Azərbaycan dilində mən bilmirəm, ailəmdən qaynaqlanır yəqin ki, mən Azərbaycan dilini çox sevən insanım. Və Azərbaycan dilini doğru uyğulamayan bazarda marketerlər görəndə istər-istəməz dilimə gətirməsəm də ürəyimdə qınayıram onları. Niyə Azərbaycan dilini doğru tətbiq eləmirlər? Mən bura sadəcə, yəni heç kimin xətrinə dəyməmək üçün yerli nümunə qoymadım. Sadəcə bir maşın elanının reklamını qoydum ki, yəni hamıya aydın olsun mən nə demək istədiyimi. Azərbaycan dilinə hörmətlə yanaşaq, əzizlərim. Azərbaycan dilində səndə ilə səndəni ayıra bilməyənlərimiz var. Ola bilər, indi Azərbaycandır, bəlkə birisi xaricdə oxuyub gəlib burada marketer işləyir. Birisi rus sektorundan çıxıb, amma bilmirsənsə yanındakından soruş məsələsidir. Ana dilimizə ən böyük hörməti forumda, forum iştirakçılarının hamısından xahiş edirik. Davam eləyirəm. Bizim bir Novruz kommunikasiyamız var idi bu yaxında. Bununla bağlı sizə öz praktikamı danışmaq istəyirəm. Niyə görə danışmaq istəyirəm? Problemlərdən keçdim. Problemləri çox sadalamaq olar. Yəni, danışmaqla bitmir problem. Amma ortada bir uğur var və bu uğuru sizlə paylaşmaq istədim. Necə etdik? Nəyi necə etdik ki, bu uğura gəldik, çıxdıq? Bilirsiniz, Coca-Cola ümumən qlobal marka olduğu üçün adətən qlobal kommunikasiyalar eləyir və bunu sadəcə yerli səsləndirməklə lokallaşdırır. İlk dəfə idi ki, biz uzun zaman, yəni il yarımlıq mübarizədən sonra bizim Avrasiya regionuna baxan Business Unit President var. Yəni, dünyada 6 dənə, 6 bölgəyə bölünüb Coca-Cola sistemində. O 6-dan bir nəfəri biz əmin etdik ki, Novruz Azərbaycan üçün çox önəmlidir. Və Coca-Cola tarixində, Coca-Cola'nın 127 illik tarixində ilk dəfə idi ki, Coca-Cola yerli bir bayram üçün Ramazanı çıxmaq şərtində, çünki Ramazan regionaldır, yerli deyil. Yerli bir bayram üçün investisiya ayırdıq və belə bir kommunikasiyaya girdik. Novruz Azərbaycan üçün çox önəmlidir. 2 aylıq bir periyoddur və s. və əlaxır. Biz neynədik? İlk öncə teaser məqsədli bir Novruz mahnısı yazılmasını öngördük və insanları dəvət elədik ki, bu mahnının yazılmasında siz də iştirak edin. Və novruzmahnısı.com filan web səhifələr hazırlandı. Tünzəli xanım Ağayevanı çağırdıq ki, çünki o milli mahnıları daha yaxşı oxuya biləndi. Bir neçə variant içərisindən onu seçdik və zamanlamaya görə də onu seçdik. Dəvət və hazırlıq periodu oldu, yəni teaser məqsədli. Sonra da kampaniyanın özü oldu. Tünzəli xanım novruzmansı.com səhifəsi və bütün yerli televiziya vasitəsilə insanlara səsləndi ki, novruzmansı yazırıq. Siz də öz dəstəyinizi göstərin novruzmansının sözlərinin yazılmasında. Bu bir kommunikasiyadır. Necə kommunikasiyadır? Bir brəndlə, qlobal brəndlə lokal bir bayramdır. Hər ikisini birləşdirdik, inteqrasiya etdik və nəticədə insanların qəlbinə yol tapmağa çalışdıq. Və nəticələri də sizlə paylaşacağım. Çəkilmiş reklamı göstərəcəm sizə. Zəhmət olmasa videonu göstərək. Hərənin bir cür fikri yaranacaq, amma böyük əksəriyyət xalqın xoşuna gəlib.
Ümid edirəm sizin də xoşunuza gələr. Nəyə görə bunu sizə göstərəcəyimi də daha sonra deyəcəm. Bunu mən niyə göstərdim sizə? Bu video 91 ölkə arasında, Avrasiya ölkəsi arasında Best Communication Award alan bir TV-sidir, reklam çarxıdır. Və bunu biz necə bacardıq, onu sizə dedim. Yəni, çox mübarizə apardıq. Bilirsiniz, yerli şirkətdə marketer olmaq daha asandır. Beynəlxalq şəbəkə olan, transmilli şirkət olan şirkətlərdə, məsələn, Procter & Gamble-dır, Colgate-Palmolive-dir, Coca-Cola-dır, Unilever-dir, GlaxoSmithKline-dir, bu kimi şirkətlərdə marketer işləmək çətindir. Çünki əlin qolun bağlıdır. Çox hərəkət eləyə bilmirsən. Global brand standartları var, internal korporativ limitlər var və s. və ilaxır. İlk nəticələri göstərim. Bizim IMC olaraq, yəni Integrated Marketing Communications olaraqdan bir planımız var idi. Bir alıcının və yaxud istehlakçının 360 dərəcəsini bu kommunikasiya ilə bağlamışdıq. Mən bunu lori dildə həmişə uşaqlara, öz satış komandama belə izah edirəm. Təsəvvür edin ki, gəlmişsiniz bir yerdə park eləmək istəyirsiniz, park yeri yoxdur. Bir balaca boş yer görürsünüz, ora salmaq istəyirsiniz, ora salan moment görürsünüz, ora da bağlandı. Integrated Marketing Communications da bunun kimi bir şeydir. Əgər bir şeyi doğru kommunikasiya eləmək istəyirsənsə, bir alıcının, bir istehlakçının 360 dərəcəsini bağlayırsan. Başqa şirkətə də imkan vermirsən, təbii ki, rəqabət şərtlərini pozmadan, adamların haqqını yemədən. Alıcının, istehlakçının 360 dərəcəsini bağlayırsan, alıcı səhər evdən çıxdı, axşam evə qayıdana qədər sənin kommunikasiyanı görür, başqa variantı yoxdur. İş vaxtı internetə də girsə, Facebooka da girsə, Twitterə də girsə, hara girsə səni görür. Bax, budur kommunikasiya. Və doğru kommunikasiya, adamların ürəyinə yol tapan. Ümumi təsirat, bu bizim internet üzərindən kommunikasiyalarımızın sayıdır. Təsirat kimsə başa düşmədisə, ingiliscə impression olaraqdan bunu araşdırma şirkətləri bizə hesabat verir. 68 milyon, baxın, bu CTR dediyimiz click-through rate-dir, Google Analytics-dən çıxan bir datadır. Qlobal olaraq bütün şirkətlər üçün keçərlidir. Bir kommunikasiya olunanda, online vasitələr üzərindən, yəni digital kommunikasiyada, bunun qlobal averajı 0.05-dir. Novruz kampaniyası üçün 0.13 oldu. Baxın, bu nəticələrə görə Best Connection Plan Award aldı bu kampaniya. Və video və mahnı yükləmə Azərbaycan üçün kifayət qədər yüksək nəticədir. 367 min dəfə noruzmansı.com saytından bunları yükləndi. Yəni, gördüyünüz kimi 7 dəfə bizim planlamışdıq. Biz daha aşağı planlamışdıq. Planımızdan bu qədər çox oldu. Bu bizim güclü kommunikasiyamız, yerli telekanallarda, sponsorluqlardan tutun da, yəni ən adi billboardlara filan reklamlarımızı yerləşdirmişdik. Və link test nəticələri. Bu bizim baxdığımız Novruz reklamımız Rusiya Federasiyasının ortalama skorlarıdır, ortalama ballarıdır və bizim Novruz üçün çəkdiyimizin ballarıdır. Və gördüyünüz kimi, kifayət qədər qlobal ortalamalardan yuxarıdır.
Bu da bizim gördüğümüz outdoorlar filandır. Bunların üstünden tez geçeceğim. Vaktinizi çok almayayım. Sonra rayonlarda Novruz bayramları şenlikler təşkil eləmişdik. Onu da deyim. Bu da onların fotolarıdır. Ve hemçinin satış noktalarında Novruz kommunikasiyası eləmişdim. Ben burada bir şey dikkate çatdırmaq istəyirəm. Novruzda baxın, doğru kommunikasiya, kimə kommunikasiya və necə kommunikasiya demişdik. ATL'da ne elədik? ATL'da kommunikasiya elədik ki, Novruzu bayram edək, həyatı bayram edək. Ama alış-veriş nöqtəsində yani, o slogan işləməz. Onun için Coca-Cola'nın bir ana stratejisi var, o da xoşbəxtlikdir. Moşunun sözü olmasın. Ona görə də, baxın, burada da yazılıb, Novruz bazarlığına xoşbəxtlik qat dedik və alıcıya əlavə bir dəyər vermək üçün 3 qabağı toplayan bir qəşən bəzərli Novruz tarilkası hədiyə aldı. Belə bir kommunikasiya elədik. Bu da digər şəkillər üstündən tez-tez keçirəm ki, dostlarımın vaxtını çox almayım. Artıq vaxtım bitir. Dediyim kimi, 91 Avrasiya ölkəsi arasında Best Connection Award aldıq. Bu da tək yəni marketing team olaraq bizim qalibiyyətimiz deyil təbii ki. Burada yerli agentliklər də var, BTL agentliklər də var. Burada McCann Erickson Azərbaycan, McCann Erickson İstanbul, UN var. Yəni tək bir nəfərin qalibiyyəti deyil. Ona görə istənilən bir kommunikasiyanı etdikdə ən böyük silah birlikdir. Bu gün də biz bura yığışmışıq birlik yola. Sabah hər hansı birimiz üçün bir kommunikasiya lazım olanda istənilən birimizdən kömək istəyə bilək. Yevreylər dünyada bilirsiniz də niyə çox ağıllı millət hesab olunur. Mən onlarla da işləmişəm bir müddət. Onların belə bir sözü var. Deyir, əgər mən, misal üçün deyirəm, bu mikrofonun dəmirini buradan bu tərəfə çəkə bilmirəmsə və bunu buradan o tərəfə çəkə bilən dostum varsa, deməli mən bunu oradan bu tərəfə çəkə bilirəm. Amma Azərbaycan millətində bu xüsusiyyət təzə-təzə formalaşır. Və mən də istəyirəm ki, marketing əhli olaraqdan bir-birimizə hər bir şeydə dəstək göstərək. Və nədəsə çətinlik olursa, nəyəsə kommunikasiya eləyəndə bir çətinlik yaranırsa, çətinlik həmişə olur. Bunu teamwork olaraqdan, yəni komanda olaraqdan həll eləməyə çalışın və inandırıram sizi, əgər komanda olaraqdan öz subyektiv fikrinizdən vaz keçib, öz fikirlərinizi challenge eləyib, yəni teamwork arasında müzakirə eləyib, yaxşı bir nəticə çıxarsanız, inandırıram sizi, bütün uğurlarınız davam eləyəcək. O qərarın sonunda. Bu qədər. Məndən bu qədər. Dostlarım danışandan sonra istədiyiniz sualı verə bilərsiniz. Hətta burada vaxt çatmasa belə, tədbirdən sonra da mən buradayam. İstədiyiniz sualı, istədiyiniz köməyi, istədiyiniz məsləhəti istəyə bilərsiniz. Çox sağ olun. Yaxşı ki, gəldiniz. Emil Bey'e teşekkür ederim ve bu rolikle bağlı bir şey hatırlatmak istiyorum ki rolik tamamıyla Azerbaycan arazisinde çekilibdir ve düşünün ki ilin en soğuk vaxtında yani kışın cırhacırında çekilib ama rolika bakırıq elə təsəvvür edin ki həqiqətən də Azerbaycan təbiəti nə qədər zəngin, nə qədər gözəldirsə orada qış təsvirləri görünür, tam mart təsvirləridir, hətta biraz yaza yaxındır. Yani, aktörler de bizim Sinalyans Ajalı. Təşəkkür edirəm. Yaxşı mənalı çıxışınız üçün düşünürəm ki, o müzakirələr, o ətrafda müzakirələr çox maraqlı keçə biləcək. Və Afaq xanım, siz bugün... Yapsın, namusun, buyur. Namun ve demək, bayaq ötəri də olsa toxunulan bir məsələdən ətrafında daha dərinləşməyə getməyəcək, göstərəcək. O da Azərbaycan dilinin reklamda işlənilməsi məsələsidir. Bu məsələ üzərində 20 il zəhmət çəkmişəm və bugün bu dil məsələsindəki irəliləyişlərə görə ancaq qürur hiss eləmək olar. Əgər arxivə geçsəniz, 20 il bundan öncəki televiziya roliklərini, radio spotlarını yıxdı, baxsanız dillərinə, baxsanız yenilə bir ki, tamam bir başqa bir xalqın
tamam, başka devletin dilinde danışırlar, yazırlar. Uğurlar. Tarixdən də bilirik ki, Sezar öldürüləndə bir kəlmə söz demişdi. Sən də mi Brut? Yəni o deyir ki, ay əclaf, ay Brut, sən də əclaf çıxın, böyrü başında fırlanırdın. Bu, Emin'in bayaqki sitatı o, sən də mi söhbəti, onu mənə xatırlattı. Əgər o desəyik ki, sən də mi Brut yox, sən də mi Brut? Onda tamam başqa şey anlaşılardı, insanlar fikirləşər ki, Brutda nəsə var, başqa məsələdir. Çox sağ olun, bir yaxşı mənim özümə gözəl keçid verdiyin üçün. İlk növbədə hər kəsi salamlamaq istəyirəm bu kiçik introdan sonra. Biz, mənim üçün burada təmsil etdiyim agentliyi üçün, yəni Yellow Adet Hastings üçün də böyük qürurdur ki, Azərbaycanın ilk marketing forumunun həm təşkilatçısı olaraq, həm də oranın nümayəndəsi kimi bir speaker olaraq müqəddəs görəv üstlənmişəm. Çalışacağım ki, heç kəs peşman olmasın. Biz böyük bir işin görmək üzrəyik və artıq bunu necə deyirlər, ən kulminasiya nöqtəsindəyik. Marketingin başını biz hündür bir təpəyə doğru qaldırmaqdayıq. Yəni bundan sonra da həmrəy olaq ki, o daş qalxdığı yarıdan geriyə doğru yuvarlanmasın, bizim əziyyətimizə Sizif zəhmətinə dönməsin. Mifologiyadan hər kəs bilir, Vəfsan abi Sizif obrazında ki, Yunan mifoloji Allahları ona cəza vermişlər, əbədi cəza ki, böyük bir daşı yüksək təpəyə qaldırırdı, ora çata-çata daş yuvarlanırdı təzədən, mənasız əziyyət. Yəni, bu əziyyətimizin mənasız olmaması üçün indən sonra da səylərimizi davam etdirməliyik. Mövzuma keçikdə isə bu dil məsələsi burada danışıldı dilin istifadəsinə bağlı. Bu dilin istifadəsilə bağlı məqamlara toxunacaq. Müəyyən praktiki məqamlardan sitat gətirəcəm. Ancaq burada daha çox dilimizdə bizim reklamda istifadəsi ilə bağlı yaranan problemlər var. Bunlara toxunmaq istəyərdim. Ancaq bundan öncə öz agentliyimiz haqqında kiçik bir informasiya vermək istəyirəm. Yellow Reklam Agentliyi 2011-ci ildə yaranıb və daha çox dizayn və copywriting ağırlıqlı olmaqla tam spektr reklam xidmətləri verir. Biz agentliyi olaraq üç şeydə maraqlıyıq. Birincisi, işin nəticələrində. İş müştəriyə kommersiya uğuru qazandırmalıdır. Müştəri bu işdən pul qazanmalıdır ki, bizə də qazandırsın. Məntiqəcə olaraq, ikinci, müştərinin puluna qənaətdə. Bu, çoxlarına absurd görünə bilər, lakin müştərinin pulunu doğru xərcləmək lazımdır. Ona qənaət etmək lazımdır ki, sonra yenə də bizə sifariş verə bilsin. Və müştərinin daim bizi sevməsində. Əgər müştəri bizi sevərsə, pul öz-özünə gələcək. Sevgi isə çətin məsələdir bunu qazanmaq. Buna nail olmağa çalışırıq biz. İndi isə keçək mövzuyə. Reklamda dil problemi. Bu gördüyünüz kəlam bir millətin malını, dövlətini, pulunu, hətta vətənini alsan millət məhv olmaz. Dilini alsan isə o millətdən əsər əlamət qalmaz. Bu, dahi rus pedagogu Konstantin Dmitriyeviç Uşinskinin kəlamları idi. Mən bu rus pedagogundan boşuna sitat gətirmədim. Çünki bizim dilimizi yaradan, problemi yaradan səbəblər də məhz bu rus pedagogunu yaxşı öyrənmiş Çar İmperiyasının və Sovet İmperiyasının bizim dilimizin başını açdığı oyunlardan gəlir. Bu kişi dahi idi. Milləti də, dövləti də onun fikirlərini gözəl istifadə elədi. Və təcrübə dövüşanları kimi bu post-Sovet və post-Çar imperiyası məkanında tətbiq elədi. Və acısını hələ çəkməkdəyik. Azərbaycan Respublikası Konstitusiyasının 21-ci maddəsində dövlət dili Azərbaycan dili olması qeyd olunur və bu danılmaz faktdır. Dövlət dili haqqında Azərbaycan Respublikası qanununda konstitusiyaya istinad olaraq bildirir ki, dövlət dili Azərbaycan dilidir və onun inkişaf elətdirilməsinin qayğısına dövlət qalır və bunu əsas atributlardan biri kimi hesab olunur ki, bu dil Azərbaycan dilidir. Bunu niyə deyirəm? Qanunverici insanlar üçün sıxıntılı olur. Lakin bilməli olduğunuz bəzi məqamlar var. Bu konstitusiyada dövlət dili haqqındakı qanunda olan məqamlar bizim sonra reklamda bunu tətbiq etməyimizə də problem, yaranan problemləri öncədən görməyimizə kömək edə biləcək məqamdır. Dövlət dilinin hüquqi statusu, burada konstitusiyada əsaslanaraq dövlət dilinin hüquqi statusu qeyd olunur və dili bilməyin hər bir vətəndaşın borcu olduğu vurğulanır. Amma görək
bütün Azərbaycan vətəndaşlarının dili bilirmi? Dövlət dilinin xidmət sahələrində reklam elanlarda işlədilməsi. Bu, bir mənalı olaraq bütün reklam elanlarında, xidmət sahələrində dövlət dili işlənilməlidir və əsas dil kimi olmalıdır. Və bu zaman bu dövlət dili obri dillərdə yazılan, yəni zərri hallarda xarici dillərə yazıla bilər, əgər xaricilərə də xidmət göstərilən müəssisədirsə. Amma dövlət dilinin tutduğu həcmdən daha az həcmdə və onun altında yazılmalıdır. Biz də kütələrimizə çıxaq, xidmət obyektlərimizə baxaq, görək, belədirmi? Deyil də, təbii, bunu hamı bilir ki, deyil. Məsələnin üzərindən keçənək, burada dövlət dili normalarına uyğun tətbiq edilməsi nəzərdə tutulur. Dövlət dili normaları da müvafiq icra orqanları var, yəni dilçilik institutu və s. onlar tərəfindən təsdiqlənir və daha doğrusu təqdim olunur, dövlət tərəfindən təsdiqlənir. Dövlət dilinin normaları dedikdə, yəni ilk növbədə orfoqrafiya lüğətinin, izahlı lüğətin bizə verdiyi göstəricilər və qrammatika dərsliklərini nəzərdə tuturuq. Və burada görürsünüz, burada qeyd olunur ki, müvafiq icra hakimiyyəti orqanı 5 ildə bir dəfədən az olmayaraq dil normasını təsbit edən lüğətin nəşr olmasını təmin edir. Bizdə təəssüf ki, bu ləng gedir və bu lüğətlə bağlı daha sonra bəzi məqamlara toxunacağım. Dövlət dilinin əlifbası latın qrafikalı Azərbaycan əlifbasıdır, halbuki biz bir çox yerdə kiril əlifbasına rast gəlirik. Reklamda dil problemlərini zaman kontekstində dəyərləndirmək istərdim. Bu zaman keçmişin problemi, bugünün problemi və gələcəyin probleminə toxunmaq lazımdır. Başlayaq keçmişdən. Keçmişin problemi keçmişdən qaynaqlanan problemdir ki, bu problem bizim dilimizin inkişafına mani olan problemdir. Yəni, bu problem bir problem deyil, bir neçə problemlər var ki, onlar dilimizin inkişafına mani olur və bunlar da keçmişdən bizim uzun müddət əsarət altında qalmağımızdan qaynaqlanan problemlərdir. Və bir çoxları hələ də mövcudluğunu saxlayır. Birinci problem zorla inteqrasiya problemidir. Bu, çağ dövründə rəsmi dairələrdə dilimizin qadağan olması, işlədilməməsi ilə bağlı yaranan problem idi. Sovet dönemində də eyni problem vardı. Sadəcə olaraq dilimizdə olan təhsil daha formal idi. Yəni, xarici dil səviyyəsində idi. Çar dövründə isə bu təhsil ümumiyyətlə yox idi. Və bu məcburi inteqrasiya nəticəsində dil unudulurdu, inkişaf edə bilmirdi. Və hazırda bir çox yeni nəsil yazarlar dilimizi naqislikdə ittiham edirlər ki, dilimiz zəif, yaxşı inkişaf etməyib. Rus dilində, ingilis dilində, türk dilində olan sözlərin qarşılığı yoxdur. Təbii inkişaf etməz, bunu inkişaf etdirmək dilçi qurumların, alimlərin, yazarların və biz reklam yazarlarının işidir. Biz bunun üçün çalışmalıyıq. İkinci, kölgədə qalma. Dilin kölgədə qalmasıdır. Bu da məcburi inteqrasiyaya bağlı olan bir səbəbidir. Yəni, rəsmi yazışmalarda başqa dillərin hegemon olmasını, konkret bizdə rus dili olur tarix boyu, orada istifadə olunan sözlər rus mənşəli, Avropa mənşəli, rus dili vasitəsilə bizim dilə keçən sözlər hökmran anlarda dövlətdən aldığı güc sayəsində hər yerdə istifadə olunurdu. Dilimizdəki qarşılığı isə istifadə olunmurdu. Məsələn, masa, stol, kətil, taburet, dolab, şkaf, bardaq, stəkan. Bu sözləri ancaq bədii əsərlərdə görərik. Kim evində dolab ya stəkan, bardaq sözünü işlədir? Çox az adam. Şkaf deyirik, stəkan deyirik, nə bilim mən, taburet deyirik, belə sözlərdən istifadə edirik. Dilimizdəki sözlər isə yaddan çıxır qalır, sonra da ittiham edirik ki, dilimiz zəifdir. İntellektual yarınma. Görürsünüz mü? Qəzetə tərsinə tutub. Oxuya bilmir. Sadəcə olaraq özünü ağıllı göstərmək istəyir. Bizdə olan problemlərdən biri də məhz budur. İnsanlar intellektual görünmək üçün tarix boyu Qaspadin, Ağayi, Əfəndi çar dövründə olurdu. Sonraki dövrdə tavariş, insanlar özünü ağıllı göstərmək, hakim dairələrə yaxın görünmək üçün bunlardan istifadə edirlər. Sabir o sözü gözəl deyib. İnteligentik, bu ki, biz böhtan deyil, türki danışmaq bizə şahin deyil. Yaramır da, bu türk dili dövlət üçün yaramır. Bu düşüncədə idi insanlar uzun müddət.
Anamın kitabı Cəlil Məmmədquluzadənin məşhur piyeslərindən biridir. Mən deyərdim birincisidir. Kim oxumuyorsa tövsiyə edirəm bunu oxusun. Vurğuladığım məqamlar orada hamısı çox gözəl göstərilir. Yəni 100 ilin problemi, 200 ilin problemidir bu. Bu ümumi xülasədir ki, yəni problemlər nələr idi. Keçmişin problemləri ilə bağlı biz hansısa ancaq bunu qabarda bilərik. Bu keçmişdə qalıb. İnki dövrdə bunun aradan qaldırmaq üçün əməli işlər görülə bilər. Hansı ki də buna çalışırıq. Bunların kökü, bugünün problemi, çoxu keçmişdən qaynaqlanan problemlərdir. Aradan qaldırılmaqdan öz aktuallığını saxlayır. Lakin bugün yaranan problemlər də var. Bu problemlərin bəziləri bizə gələcəyə keçid verir. Gələcək üçün problem olma zəmini yaradır. Bəziləri də elə bugünün problemidir. Doğru bilinən yanlış. Hamıya məlum ki, dövlət dilimiz olan Azərbaycan dili, Azərbaycan türkçəsi, dövlət təşkilatlarında, bir çox özəl strukturlarda rəsmi yazışma dili deyil. Və bir çox dövlət məmurlarımız, özəl şirkətlərin menecerləri, top menecerləri Azərbaycan türkçəsini yaxşı bilmir ya da ümumiyyətlə bilmir. Və biz reklamçılar onlara nəyisə satmaq istədikdə, onların dili bilməməsi, yaxud da yanlış bilməsi səbəbindən bir çox ideyalarımızı, fikirlərimizi sata bilmirik, yaxud da eybəcər hala, mutant hala salınaraq kommunikasiyanın qurulmasına səbəb olur. Nəticədə də ortada gülünç reklamlar meydana çıxır. Bunu insanlar bir çox halda bu reklamı çəkəni qınayırlar. Lakin bir hal şey nəzərə almaq lazımdır ki, axı müştəri bunu bəzən bu vəziyyətə gətirir. Və bir nümunəni sizə göstərəcəm bundan bağlı, yəni praktiki yaşanmış bir şeydir. Elektrik cəryanı, hadisə cəryanıdır. Və burada doğru bilinən yanlış müştəri tərəfindən. İndi görəcəksiniz, müştərinin bizə vaxtı ilə, yəni tutduğu irad, mətində cəryan sözü vardır. Cəryan erməni sözüdür. Salyan erməni sözüdür. Yan sözü ilə yan hamısı erməni sözüdür. Amma tarixdən məlumat olan insanlar bilir ki, əslində yan soyadı qədim alman soyadıdır. Haylar sonradan gətirib bunu özlərinkiləşdirdilər. Yəni budur. Bizim top menecmentdə baş verən hadisələrdən biridir. Defisit. Copywriter qıtlığı. Müştərilərimiz səhv deyə bilər. Dildən xəbəri olmaya bilər. Yaxşı copywriter, yaxşı mətn yazarı doğrunu tətbiq eləməyə çalışmalıdır. Hər zaman çalışmalı ki, faktlarla müştəriyə anlatsın ki, hörmətli müştəri, hörmətli partnyor, siz doğru düşünmürsünüz, ola bilsin ki, bu dili yaxşı bilmirsiniz, onu qırmayacaq şəkildə. Əgər faktla deyə bilirsə, çox az adam olar ki, çox az müştəri, çox az marketoloq, təbii, mən burada reklamçı kimi danışıram, bu zaldakıların çox müştəri mövqeyində olan insanlar. Deyəcək ki, siz bunu bilirsinizsə, elə deyilək. Ancaq savadsız copywriter, savadsız mətn yazarı, savadsız agentlik müştəri ilə qarşı-qarşıya durur, əsas göstərmir. Əsas nədir? Dilimizin orfoqrafiya lüğəti, izahı lüğəti. Mən təcrübəmdə bir neçə dəfə bundan istifadə eləmişəm və lüğətdən çıxarmış screenshotlarla müştərilərin 90% halda inandıra bilmişəm. Copywriter həm dövlət dilini yaxşı bilməlidir, həm də iqtisadi biliklərə yiyələnməlidir. Belə olmasa o yaxşı mətn yazarı ola bilməz. Ona görə də mətnlə işləyən hər adama copywriter demək doğru deyil. Bədbəxti tanıyırsınız da, tanıyanlar tanıyır. Atlas. Göy qubbəsini çiyinlərində saxlayan. Dilimizin digər bugünkü problem, qonaqpərvərlik problemi. Deyərsiniz, dil hara qonaqpərvərlik ara. Dilə münasibətdə qonaqpərvərlik bizdə var. Baş verir bu nəticədə Rus sektoru, İngiliz sektoru, Türk sektoru başımıza minir. Bədbəxt də bütün yükü daşmağa məhkumdur. Bu bədbəxt Atlantın rolunda çox təəssüf ki, bizim sevimli dilimizdir. Bəyənmədiyimiz, ironiya etdiyimiz dilimiz. Ona görə də qarşımızdakı yox, özümüz olmağa çalışaq. Öz dilimizdə danışaq. Öz dilimizi yaxşı bilək və bilməyənlərə də öyrətməyə çalışaq. İkinci, vedrə.
dilimizdə məşhur vedrə problemi. Hər sözə vedrə qoşuruq. Türkün məsələdə deyə bilərik sözə. Bu vedrənin ucbatından dilimizdən o qədər sözlər çıxıb ki, artıq səhv yozumlarla dilimizin leksikondan son 20 ildə o qədər gözəl sözlər çıxıb məhv olub. Eyni şəkildir. Zaman fərqi var. 1990-cı il, 2013-cü il. Rəsmi kanallarda deyilirdi. Piyanoda çalır, piyanoda ifa edir. Görürsünmü? Bir söz artıq leksikondan çıxıb tam vulqarlaşıb. Dilimizdə mədəni, ədəbi dildən çıxıb vulqarizmə yuvarlanan nə qədər sözlər var belə? Kimindir günahkar? Bunu nədən qaldırmağa çalışmaq lazımdır. Çətindir, təbii. Ancaq bununla mübarizə aparmaq lazımdır. Çünki dil bizim dildir. Onu vulqarlaşdırsaq, inkişaf elətdirə bilmərik. Nolietti musiqiləri, qıcı terminologiyası. Dilimizi sonda öyrədə bürümüş problemlərdən biri də budur. Nə bilim mən, xodda maşınla brana sözü, digər terminlər. Bu sözlər, yəni artıq terminə çevrilir, bədbəxçilikdir. İnsanlar artıq musiqi janrlarını o qədər deqradasiyaya uğramışdı ki, musiqi janrlarının adı belə yoxdur. Buna deyə bilmirsən, popdur, rockdur, meyxanadır, hibrid bir şeylərdir və nəticədə də dili məhv eləyəcək bir söz. Burada çox yaranan slanglar yaranır ki, hansı ki bu slang bizə dilə lazım olmayan slanglardır. Doğrudur, slanglardan reklam terminologiyası, reklamda yaxşı faydalanmaq olar. Dilə zənginlik gətirə bilər, reklamda uğur yata biləcək şeylər var, slanglər bunu başqa ölkələrdə edirlər, qonşu Türkiyədə edirlər, Rusiyada edirlər. Amma bizdə edə bilmirik, çünki bizdəki slanglər o dərəcədə bərbaddır ki, dilin strukturunu zədəliyir, jargonlaşdırır. Adi küçə danışında yeni nəslin, indiki yeni yetmə dövründə olan insanların danışıqlarına fikir verin siz. Görün, dilimiz nə qədər məhv olub. Deyə bilərsiniz ki, öküzlər nəyə qoydu? Lüğət şünaslıqda ziddiyyətlər. Nə qədər tragikomik olsa da, dil institutları koordinasiyası işləyir. Neçə dəfə rast gəlmişəm və təəssüf kimi o qədər yadımda qalmadı ki, bunu tafım ortaya çıxarım. Orfoqrafi lüğəti ilə izahlı lüğət arasında ziddiyyətlər var. Bu, sadəcə bir abıçılıqdır. Belə olan halda nə etməli? Orfoqrafi lüğəti əsasdır. Bunu hər kəs bilsin. Çünki orfoqrafiya düzgün yazılış lüğətidir. Ona görə izahlı lüğətə nə cür yazılır, yazılsın, sözün düzgün yazılışı tələb olunursa, orfoqrafiya lüğətinə əsaslanılmalıdır. Amma əgər orfoqrafiya lüğətində səhv varsa, onun yaxşı olar ki, məsuliyyətli vətəndaş dilçinin üstünə bildirsin. Amma mənim rast gəldiyim səhvlər izahlı lüğətdə olub bir neçə dəfə. Orfoqrafiya lüğətinə doğru idi, izahlı lüğətdə isə səhv idi. Bu, ümumi mənzərəsidir. Doğru bilinən yanlış, qonaqpərvərlik, vedrə problemi, slang problemi, copywriter qıtlığı və lüğətşünaslığın ziddiyyətləri. Və keçid alaq gələcəyin problemini. Keçmişdə və bugündə kökü olan problemlər həll olunmadıqca gələcəyin də probleminə keçir və üstünə yeniləri gəlir. Kamança dəmə kəsən mişar. Buna deyirlər Molla Nəsəddin kamançası. Yəni ki, öyləti fənər kəs bilir də, səsi sonra çıxacaq. Bu, təhsil sisteminin probleminə bağlıdır ki, demək olar ki, məhv olduğundan valideynlər övladlarını ingilis, rus, türk təhsilli məktəblərə qoyurlar. Nəticədə Molla Nəsəddin kamançası kimi bunun səsi gələcəkdə çıxacaq. O nəsil gəlib artıq menecimentdə yer tutduqdan sonra, cəmiyyətin aparıcı qüvvəsinə çevrildikdən sonra bu, böyük problemə çevriləcək. İndiki dövrdə isə artıq bu nəsil uşaqlar Azərbaycan dilindəki kommunikasiyanı anlaya bilmirlər. Çünki onlar bu dildə düşünmürlər. Mutant dil. Gələcəyin problemlərindən biridir. Çünki bugün slang problemi ilə bağlı, yəni deyən 07 musiqiləri, qıcı terminologiyası, vedrələr dilin strukturunu zədəliyir. Gələcəkdə dilimiz elə mutant vəziyyətdə olacaq ki, yəni təsəvvür edilənməyəcək formada. Vedrə inkişafı əngəlləyir, konkret olaraq sözləri dildən, lüğət tərkibindən çıxarır. Pozitiv inkişaf edə bilmirdi.
bu diğer tarafında de bunu yarattığı bu qıcı terminologiyası vesaire dili jargonlaştırır. Dil artık edebi mədəni dildən kenara çıkır. Sevimli personajlar herkes tanıyor. Təəssüf ki, bizdə bundan yoxdur. Deyə bilərsiniz, cırtdanımız var, tıqtı xanımız var. Ana, imki nəsil onlara qulaq asmaq, onlara baxmaq istəyir? Yox. Çünki müasir animasiyalı görüntülərə insanların ehtiyacı var. O köhnə illüstrasiyalar artıq işləmir. Və bizim... Cizgi personajı ilə bağlı problemimiz var. Maşa Medved, Süngər Bob səviyyəsində personajlar yoxdur. Uşaq mahnıları yoxdur. Cizgi filmləri yoxdur. Nəticədə oyuncaq biznesimiz də yoxdur. Göstərin Azərbaycan personajı və onun əsasında qurulmuş bir oyuncaq var. Yox. Biz Kayunu alırıq bu dəqiqə. Uşaqlarımız üçün Süngər Bobu alırıq. Digərlərini alırıq. Gördüyünüz kanallar Yumurcaq, Nickelodeon, Karusel və TRT Çocuk. Bunların ikisi bizə yaxın olan dildədir, digəri isə rus dilinə yayımlanır. Övladlarımız bunlara baxır. TV tərbiyə deyək buna. Uşaq telekanalları yoxdur. Nəticədə uşaq verilişləri yerli kanallarda az uşaq verilişi var. Çünki yerli uşaq kanalı yoxdur. Bu bir bərbəxçilik. Və uşaqlar nəyə baxır? Ağırlı Kayıya, Nickelodeon'un Süngər Bobuna, TRT Çocuğun və Karuselin öyrədici proqramlarını. Və nəticədə bizə uşaqlar öz dilimizdə danışmır. Mənim oğlum mənə dediyi söz. Ata, mənə domik yapa bilir misin? Yeni nəsliniz bu cür böyüyür. Bunun qarşısını almaq üçün hər kəs evində öz dilimizdə danışmalı. Uşaq başqa dillərdə söz deyəndə ona irad tutub öyrətməliyik. Ən azından bizim edə bilməyəcəyimiz mövzudur. Girə bilməyəcəyimiz mövzudur. Amma evimizdə çalışaq ki, bunun qarşısını alaq. Ümumi mənzərə isə bundan ibarət idi. Diqqətinizə görə minnətdarım. Əvvəlcə onu deyim ki, mənim hər ikisi ilə bağlı fikirlərim var, amma müzakirədə deyərəm. Əsas da ki, Namiqin fikirləri ilə, çünki bir balaca copywriter'da işlədiyimə görə və belə deyək də, anadan gəlmə Azərbaycan dilli olduğuma görə, Azərbaycan dilinin bütün problemləri ilə bağlı mənim öz fikirlərim var ki, müəyyən məqamlar var. Yəni, əsasları var. Vedrə ilə də olsun istəyir, istəyir. Qıcı terminologiyası ilə də bağlı olur. Onu artıq öz çıxışımdan sonra. Deməli, belə. Mən prezentasiyam sizə bugün dərs vermək istəyirəm. Belə deyək də, bu özümün başıma gəlir. Daha doğrusu, mənə olan dərsdir. Və bunu sizlə paylaşmaq istəyirəm. Ki, görüm, mənim çıxartdığım dərsdən sizin başınıza gəlibmi və siz bunun haqqında nə fikirləşirsiniz? Əvvəl onu deyim ki, burada sizə, mən ümumiyyətlə götürəndə, haradasa 2 ildir, artıq özümün PR şirkətim var, orada çalışıram. Bundan əvvəl də haradasa bir 10 ilə yaxın qarışıq PR jurnalist təcrübəsinə malikəm. Və bu müddət ərzində, yəni PR-da işlədiyim müddətdə onu deyim ki, mən həmişə əleyhinə olmuşam ki, hansısa gördüyüm işlə bağlı mən danışmamalıyam. Yəni mən gördüyüm işi deməməliyəm. Çünki PR haqqında, PR-a edilən iş haqqında danışıldıqda onun artıq PR-lığı itir. Yəni kiməsə, hansısa, belə deyim, aksiyanımı və yaxud fikrimi PR olaraq sırıyırsansa, cəmiyyət onun PR olduğunu biləndə artıq özünü aldadılmış hiss edir. Ona görə də bu barədə danışmamaq lazımdır və mənim də sizin üçün seçdiyim keys köhnə bir keysdir və
yəqin ki, çox sağ olsun şeyin, necə deyərlər, deyəsən məhsulun özünü biraz satışla filanla bağlı, doğrusu sonra heç izləyə bilmədik axırı, aqibəti necə oldu. Amma PR olaraq çox möhtəşəm bir kampaniya keçmişdi və bunu seçməyimin də səbəbi o oldu ki, ondan əvvəl belə bir hal olmuşdu və ictimai həyatda ondan sonra da bu cür aksiya olmuşdu, amma məhsul sahəsində belə bir aksiya qarşıma çıxmayıb. Əgər siz rastlaşmışsınızsa, fikrinizi mənlə paylaşsanız çox sevinərəm. Bu da mənə bir dərs olar. Və deməli belə. Hansı? Aşağı? Hə. Deməli, bir aksiya 17 may 2012-ci ildə baş verdi. Bu məhsul Starbucks Frappuccino-su idi və məqsəd müştərinin qarşımızda qoyduğu məqsəd belə idi. Starbucks içkisinin Azərbaycanda satıldığını maksimum məhatə ilə hədəf kütləyə çatdırmaqdır. Və mənim Emildən fərqli olaraq böyük büdcəm yox idi. Mən Coca-Cola deyildim. Müştərim də Coca-Cola deyildi, sadəcə trader idi və gətirib məhsulunu satdırmaq istəyirdi. Qeyd edim ki, bunu agentlik xərcindən kənar cəmi 1500 manat xərcimiz çıxdı bu kampaniyaya və miqyasını yəqin ki, danışmağa çoxları bilir artıq bundan bağlı. Yəni, əvvəldə gördüyümüz kimi sosial şəbəkələrdə çox fəalsınız və alət birinci fikirləşdik ki, bu büdcə ilə biz yalnız, belə deyim də, maksimum əhatə ilə sosial şəbəkədə yayıla bilərik. Çünki mediaya çox pul xərcləməyə imkan yox idi. Və onu da əlavə edeyim ki, ümumiyyətlə götürəndə PR-də qarşıma və həmçinin şirkətdə qarşımıza qoyduğumuz məsələlərdən, məqsədlərdən əsas birincisi odur ki, elədiyimiz iş haqqında, məhsul haqqında özümüz danışmırıq. Biz istehlakçını, belə deyək, müştərinin müştərilərini o haqda, həmin məhsul haqqında danışmağa məcbur edirik. Elə eləyirik ki, onlar bu haqda danışsınlar. Və bu barədə də bizim üçün sosial şəbəkə ideal yeri idi ki, experience-dən biz istehlakçıları danışdırdıq. Və seçdik Facebook, bir balaca Twitter. Twitterin yəqin ki, siz sosial şəbəkə ilə məşğul olanlar məndən daha yaxşı bilirlər. Azərbaycanda Twitterdə nisbətən, Facebooka nisbətən çox aşağı fəallıq var. Və internet xəbər saytları, necə deyərlər, qalıçqı həm də rəsmi məlumatı yaymaq üçün. Və planımız belə oldu. Öncə sosial şəbəkədə bu haqda məlumat çıxır, sonra mediada növbəti gün məlumat yerləşdiririk ki, Starbucks içkisi Azərbaycandadır, bununla bağlı sosial şəbəkələrdə geniş məlumat var belə və bir neçə gündən sonra yenidən bu barədə fikir yaymaq, məlumat yaymaq fikrimizdə var idi ki, bir növ xatırlatma olsun ki, elə bil üstündən dedik, keçdik olmasın. Və üç mərhələli bir plan planlaşdırdıq və bizim hədəfimiz var idi. Yadınızdadır yəqin ki, bu xanım. Səriyə Əliyeva fenomeni. Bu bizdən əvvəl, bir qədər əvvəl olmuşdu və Rus sektoru məsələsinə gələk elə həmin bu xanımın Ruski sektor məsələsi idi. Bir günün içərisində, yəni bir neçə saatin içərisində Səriyə Əliyeva fenomeni bütün Facebook şəbəkəsini, bütün sosial şəbəkəni bürüdü. Yəni, bu xanımın afişa ruya verdiyi bir intervyüyə görə bir neçə saatin içərisində artıq hamı bu xanımı tanıyırdı. Müxtəlif demotivatorlar bunun haqqında quraşdırıldı, hərə bir şey yazırdı. Yəni, demək olar ki, hamının Facebook səhifəsində bu xanımın bir neçə şəkli durmalı idi. Ondan statlar, filanlar və hədəfimiz bu xanım qədər tanınmaq, məşhurlaşmaq idi həmin məhsulla. Və paylaşma da, xalqın da yayacağı, cəmaatın yayacağı fikir də o olacaqdı. İstehlakçılar öz təsiratlarını yaymalıydılar. Bir də növbəti mətbuatda çıxacaq da olmalıydı. Mediada məlumat ki, Starbucks artıq Azərbaycandadır. Belə bir dizaynlı hədiyə hazırladıq. 12 şüşədən ibarət bir Starbucks bağlaması idi. Frappuccino içkisinin Good Morning, xoş əhvallı səhər arzusuyla. Və səhər tezdən saat 9-da
bu prinsiple paylaşmaya başladık. Benim Facebook dostlarım siyasından 6 nəfər seçtim. Facebook'ta en çok fəal olan dostları daha çok olmakla beraber hem de daha səmimi ve onların insanlarla daha hoş əhval, hoşgörülü olduğunu bildiğimden onları seçtim. Misal üçün bizim DJ Fatih, Aynur Məmmədova, yani bu insanları tanıdığıma göre deyirəm ki, belə münasibətlər var idi. Və onların 6 nəfəri seçdik və məsələ belə idi. Hamıya mənim adımdan geçsiydi, təbii ki, biləcəkdilər ki, bunun içərisində bir PR var. Ona görə də dostlarım dostlarına göndərməliydi bunu. Yəni bu formada, belə bir şəbəkə formasında yayılmalıydı həmin bu məhsul. Məsəl üçün kimsə zəng eləyir ki, filan kəs sənə hədiyə göndərirəm, qəbul elə, harda oturmuşsan. Və bizim göndərdiyimiz kuryer həmin məhsulu o ünvana çatdırırdı. Saat hardasa 9-da başladıq, saat 12-yə qədər artıq Facebook'da belə bir mənzərə var idi. Divar şəkillərini Orxan Aslanov yazıbdı, Sənks Aynurka, Orxan Ağayev DJ yazıb, Razbudili, Badalili, Ulubnuli, Morning Surprise və özü üçün şəkillərin qoyub, təzədən yatıb. Sonra Hamam Times yerləşdirdi artıq glamurların yay aksesuarları deyə bir şey. Və demək olar ki, artıq 12-yə qədər belə bir şey, hətta maraqlı olanı başqa bir şey var idi. Göndərmədiyimiz adamlar belə şəbəkədə o qədər geniş yayılmışdı ki bu. Göndərmədiyimiz adamlar belə özlərində Starbucks, belə deyək, çaşqası, kruşkası olduğu halda götürüb qoyublar ki, Levitan mən bilən yazmışdım, можно подумать, мне нечем похвастаться, тоже на халяву досталось. То есть, yəni, belə deyək də, bu adama göndərilməyib, amma o da bu haqda nəsə deyib. Sonra burada bezdik, nə qədər bundan danışmaq olar deyə ifadələr də işlədilirdi. Yəni, demək olar ki, hədiyə verilənlərdən başqa hədiyə verilməyənlər, kimlərsə əsəbləşənlər, nə qədər bu barədə mövzu tapmadınız danışmağa deyə, yəni təbii ki, onların özü də bizim üçün PR idi və buna nail olmuşduq. Və belə mənzərənin biri bu idi. Və nəhayət gün sonunda qeyd edim ki, Eurovision qabağı idi. Təsəvvür edin ki, Eurovision'dan 1-2 həftə öncə olan hadisə idi də. Twitterdə Azərbaycan Eurovision'dan sonra haqqında ən çox danışılan ikinci mövzu oldu. Həmin günün axşamına belə bir mənzərə idi. Deməli, burada nəyə əsas? Əslində, mən bunu biraz tənbəlliyimdən və yaxud da ki, bir balaca prezentasiya PowerPoint-də işləməmək qabiliyyətindən mi? Belə bunları bir dairələr şəklində yazmalıydım. Çünki bu bir növ zəlzələ effekti mi deyim, yoxsa suyun üzərinə atılan daş effekti mi, mərkəzdən kənarlara doğru yayılan dairələr şəklində olmalıydı. Bu qrupların haqqımızda, daha doğrusu məhsul haqqında yayılan fikirlərin qruplaşmasıdır. Yəni, əsas məhsul göndərilən qrup idi, onlar yazdılar. Təxmini fikir buydu. Sağ olsunlar, mənə Frappuccino göndərdilər. Dostlara təşəkkür idi. İkinci, yəni növbəti dairə, növbəti dalğa, Urra mənə də çatdı. Bu, həmin göndərilən adamların ofisində oturanlar idi ki, onlara da çatmışdı. Üçüncü qrup mənə də göndərmişdilər idi. Bu qrup haqqında bir qədər daha ətraflı danışacağım. Dördüncü qrup bəstrində nə qədər bu barədə danışmaq olar və beşinci qrup qlamurların içkisidir, bizlik deyil. Həmin bu Namiqin dediyi qıcı segment məsələsi. Yəni ki, artıq belə deyim, Frappuccino ilə şəkil çəkdirənləri görüb qıcıqlanan lap sonuncu dalğı idi artıq. Və növbəti günü bir gün sonra da rəsmi media apardı ki, dünən bu barədə məlumat yayılıbdı. Və Starbucks doğrudan Bakıya gəlibdi, yoxsa bu nə məsələdir? Belə bir informasiya. Və deməli, bununla bağlı nəticələrə keçməmişdən qabaq bu üçüncü qrupla bağlı deyim. Əslində, belə bir şey, yəni mənə olan dərslərdən biridir bu. Həmin bu üçüncü qrup mənə də göndərmişdilər. Bizim göndərdiyimiz adamlardan, yəni
həmin bu Starbucks verdiyimiz adamlardan öz imicinə güvənənlər var idi. Yəni biz də onlara güvənmişdik ki, böyük 2000-ə yaxın dostları var. Yəni bunlar özləri mediada deyə, amma bir şey nəzərə almamışdıq. Bu adamlar öz sifətlərindən, öz imiclərindən reklam məqsədi ilə istifadə edib pul qazanan insanlardır. Və bunlar hər məhsulun hər məhsulu sevə-sevə öz səhifəsində paylaşan deyillər. Həmin bu segment, bu adamlar bəzən opinion leader saydıqlarımız, opinion maker saydığımız bu adamlar burada follower rolunu oynadılar bizim üçün. Yəni hamı danışandan sonra kütlənin arxasınca getdilər ki, aha, mənə də vermişdilər bundan. Yəni hər halda ad çəkmirəm, amma müəyyən qədər yəqin ki, siz də bu cür aksiya eləsəniz, diqqətlə fikir versəniz, eyni şeylə qarşılaşacaqsınız. Çünki kütlə yayandan sonra, hətta bununla bağlı biz bir sıra mediada bununla bağlı, mediada demək olar ki, eləsi var idi ki, məsələn, ora biz birincidən xəbəri versəydik, onlar bizdən ödənişlə istəyəcəkdilər. Amma bütün Facebookda, şəbəkədə yayılandan sonra onlar bunu ödənişsiz elədilər. Çünki artıq dalğa getmişdi, dalğanın arxasında susmaq olmazdı. Yəni, oxucu itirmək istəmirsənsə və yaxud da ki, fanları itirmək istəmirsənsə, sən mütləq bu barədə danışmalısan, deməlisən. Deməli, çıxardığımız dərslər, mən özür istəyirəm, bir dənə olar su içeyim. Cəbrail müəllim sırazı içmişdi, mən biraz Deməli belə, aksiyanın geniş ictimaiyyət arasında daha geniş vüsət alması deyək də üçün onun məhsulun ictimailəşməsi lazımdır. Yəni məhsul ictimaiyyət üçün maraqlı olan bir məhsul miqyasını almalıdır. Bununla bağlı həm də başqa bir bunu siz ya aksiyada o cür belə deyim də kampaniyada ya sən o cür sıraya bilərsən bunu bərbəzəklə və yaxud da ki hansısa nələrisə tapmaqla filanla ya da ki doğrudan məhsulun özü ondan olmalıdır. Bunun həm də başqa bir şey var. Yəqin ki, siz özünüz müşahidə eləmişsiniz. Azərbaycanda media, ödənişli media hansısa brendlərin adının brendlərin adından gələn xəbərləri ödənişsiz çap eləmir. Amma hansısa brendin haqqında mənfi fikir varsa, xalqa dəydiyi ziyandan mı, filan mı, nə bilim nə, məmuniyyətlə çap olunur bu. Səbəb odur ki, artıq ictimailəşir bu məhsul. Çünki bir növ xalqa zərəri olduğunu düşünürlər və o halda məmuniyyətlə heç reklam şöbəsi toxunmadan, dəymədən brendin loqotipi də gedir, adı da gedir, söylür də, döyülür də, nə olur da və heç kim də heç nə demir ki, xalq sizdən narazıdır, ziyan verirsiniz, filan edirsiniz. Çünki buna məhsul artıq ictimai obraz verirlər burada. Amma məhsul nə qədər böyük, iri miqyaslı olsa belə, onun haqqında, onun adından bir press release yayılırsa, ödənişsiz şəkildə çap olunmur, nəşr olunmur. Yəni, aramızda arkadaşlar var, onlar təsdiq eləyər bunu. Yəni, məhsulun ictimailəşməsi lazımdır. İkincisi, yenə bayaq dediyim kimi, mənə ən böyük olan dərs, bu adından və imicindən pul qazanmaq istəyən şəxslər, eləcə də kütləvi media, böyük kampaniyalarda sizi dəstəkləmir, amma məmuniyyətlə followerli gedirlər. Yəni, kütlənin arxasınca gedirlər. Hamıdan axırda olmasa da, axırdan əvvəlinci olaraq aksiyaya qoşulurlar. Rəqib və qeyri-rəqib deyil, kütləvi, belə deyim, uğurlu aksiyada sizin üçün rəqib və qeyri-rəqib deyil, peşəkar və qeyri-peşəkar anlayışı var. Hətta yaxşı, belə deyim də, yaxşı peşəkar rəqibiniz belə sizin aksiyanın dəstəkləyicisi, yayıcısı olur. Belə bir anlamda var. Yəni, hətta mənim
bu kampaniyanın özünde belə mən onu müşahidə elədim ki, bir çox PR şirkətin rəhbərləri məmuniyyətlə heç baxmadan ki, arxasında kim dayanır, nə dayanır, məlumatın yayıcısına çevirdilər. Və qara kütlədən yayılan fikirlər dağınıq olduğundan onlar ziyalılarda çox dəstək tapmır və hətta kampaniyaya lazım olmayan ideyalar yayır. Bu onunla bağlıdır ki, onların sayını çox görüb, çox onlara, belə deyim də, daha aşağı təbəqəyə, bizdə o sonuncu dalğaya arxayın olmaq lazım deyil. Çünki onların fikirləri çox dağınıq olur və onlar fikrin, kampaniyanın ideyasını yaymağa qadir deyillər çox zaman. Düzdür, biraz daha da yayğındılar, daha çoxdular, amma onlar tutarlı deyillər. Özlərindən sonra da heç nə yaymırlar. Və ən əsas kütləvi kampaniyalarınızın mərkəzində yuxarı az saylı, özünü ağıllı sayanlar deyil, aşağı geniş kütlə deyil, düşünən, şən, açıq fikirli və kompleksiz orta adamlar dayansın. Və bu adamlar, belə deyim, daha geniş aksiyalarda sizi dəstəkləməyə hər zaman hazır olurlar. Və necə ki, mən bundan dərs aldım ki, etibar edilməli bir belə deyək, qrupdur bunlar. Və nəhayət bizim dediyimiz və Namiqin fikrindən də çıxdı belə bir şey. İnsanlara xas olan qürur, lovğalıq hissini PR kampaniyalarınızda unutmayın. Yəni, nə yaxşı ki, bizdə göstəri var və bu cəmaatın özünü göstərmək istəyi olmasa, bəlkə də bizim bu kampaniya alınmazdı. Belə, demək istədiyim bu qədər. Gerdə qalan vaxtımı da müzakirələrə. Həm dinləyənlərə, həm də çıxış edənlərə minnətdarlığımı bildirirəm. Keçək. Bizdən sonraki panelin vaxtını almamaq üçün gəlin qalan bizim sual-cavablar və şərhlər üçün ayrılmış zamandan maksimum səmərəli faydalanaq ki, nəticəyə, yaxşı nəticəyə nail ola bilək. Ona görə buyurun suallarınızı, danışıqlar çox. Suallar verilənə qədər mən bir şey deyim. Bu 07 məsələsi var. 07-nin marketerləri məncə uğurlu marketerlərdir. 50 ilə yaxın heç bir innovasiya eləmədən məhsullarını satırlar. Yəni, sata bilirlərsə bu bir uğurdur. Marketing nə üçündür? Yəni, son nəticədə satışı artırmaq. İkinci panelin ilk sualını mən verirəm. Adım Nərgiz Məmmədovadır. Mən biznes inkişafı və layihələrin koordinasiyası ilə məşğulam. Hər üç spikerə suallarım var və bir-bir sualları çatdırım. İlk sualım Emil Ələsgərovadır. Siz bizə çox yaxşı təqdimat elədiniz Coca-Cola'nın həyata keçirdiyi bir kampaniya haqqındakı. Xanım, çox özür istəyirəm, sözünüzü kəsirəm. Hər bir sual verənə əvvəlcə bir-bir sual verək. Ona görə ki, suallar çoxdur və hər biri sual vermək istəyir. Biraz baxdımız. Sıxdır. Yəni, 3-4 dənə sual yox. Bir sual verin mümkünsə əvvəlcədən. Yəni, istəsət, heç sual verməyə də bilərəm. Mən bir də insanların biraz beynini qarışdırıq, yenidən başlayayım. Elə bil, Coca-Cola'nın Novruz kampaniyasının kommunikasiya planını göstərdiniz və bizə çox yaxşı nəticələri göstərdiniz. Mənə maraqlıdır ki, bu kommunikasiya çox uğurlu keçdi. Bəs bunun satış hissəsinə bunun uğuru nə qədər oldu? Yəni ki, normal satışda tutaq ki, yanvar-fevral aylarında nə qədər idisə, mart-aprelde bu faiz oranı ilə nə qədər artdı? İkinci sualım Namiq Bayramovadır. Siz çox yaxşı təqdimat elədiniz ki, bizim dilimiz təhrif olunur və burada sizin argumentlərinizdən də biri oydu ki, Azərbaycan məktəblərindən başqa rus dilli, ingilis dilli, türk dilli məktəblərdə oxuyan insanlar var. Mən məsələn ingilis dilli və türk dilli bir məktəbdə oxuyan bir məzun kimi, yəni bu biraz mənim belə deyim, fərqli yanaşdım ki, yəni mən nə edə bilərəm ki, mənim ölkəmdə təhsil səviyyəsi bu ingilis dilli, türk dilli dərs keçən məktəblərdən eyni səviyyədə deyil. Yəni o zaman bu fərqli dildə təhsil almış insanlar nə edə bilərdilər ki, onlar mükəmməl Azərbaycan dilindən istifadə eləsinlər və bu problemlər
olmasın. Üçüncü sualım Afət xanımadır. Siz təqdimatınızda yenə qeyd elədiniz ki, yəni PR kampaniyanız çox uğurlu keçdi və sizin 1500 AZN büdcəniz var idi. Yəni məni maraqlandıran odur ki, yəni siz istifadə elədiniz 1500 AZN və bu PR kampaniyasının nəticəsində satışlar necə oldu? Ümumiyyətlə bu satış həyata keçdi mi? Yəni suallarım bundan ibarət idi. Təşəkkür edirəm. Eşidilir mi? Xəm, təşəkkür edirəm. Deməli, belə idi. İş ondadır ki, biz PR agentliyi olaraq satış bizə yalnız məhsulun Azərbaycanda olması, tanıdılması lazım idi və bu barədə informasiyanın çatdırılması lazım idi. Və bu barədə biz informasiyanı çatdırdıq. Çünki məhsulla bağlı doğrusu mən daha dərinliyə getmək istəmirəm satışı ilə, filanı ilə bağlı. Amma bizim qarşımızda qoyulan məqsəd ki, Azərbaycanda Starbucks Frappuccini içkisinin gəlməsi barədə məlumat verilsin. PR agentliyi olaraq biz bunu tamamilə yerinə yetirdik. Özdə gözlənilənlərin daha artıq. Satış məsələsi isə artıq, belə deyim, biz agentliyi olduğuna görə satış hissəsini biz izləmədik, biz götürmədik və o artıq şirkətin özünlüyüdü. Onlar özləri hesabatını apardılar və heç biz tələb eləmədik. Çünki onların satışla bağlı, deyəsən, müəyyən, belə deyim, yerləşdirməklə, qiymət qoymayla və s. məsələlərlə bağlı görümləri filanları var idi. Amma biz PR olaraq üzərimizə düşəni gözlənildiyindən daha artıq yerinə yetirdik. Sualınıza görə təşəkkür edirəm. İlk növbədə sevindiricidir ki, Azərbaycan türkcəsindən fərqli dildə təhsil verən bir sektorun məzunu kimi siz də dilimizin vəziyyətinə bağlı narahatsınız. Siz sual verdiniz ki, necə edək dilimizi yaxşı bilək? Mənim tövsiyəm ola bilər ki, dilimizin klasik ədəbiyyatdan müasir ədəbiyyata qədər Azərbaycan türkcəsində yazılan əsərləri mütaliə edin. İngilis ya türk dilində təhsil almışsa, Shakespeare, Jack London'u ingiliscə oxuyun, sonra bizim dildəki tərcümələrini, türkcə təhsil almışsa, elə Şafakı, Orhan Pamuk oxuyun, sonra bizim dildə tərcümələri. O zaman çatışmazlıqlarda görəcəksiniz, dilimizi də özünüz daha yaxşı qavrayacaqsınız. Məncə ən yaxşı budur, mütaliə. Ona əlavə olaraq mən də dillə bağlı bir şey deyim. Yenə də yevrey misalı, əgər bilmirsinizsə və qısa zaman kəsiyində vaxtınız azdırsa, nəsə eləməlisinizsə, onu bilən dostlarınıza, bilən ətrafınıza müraciət edin. O ki, qaldı Novruz kampaniyasına, rəqəmləri özüm bilərəkdən qoymamışdım, çünki biraz komersiya sirri məsələlərinə gəlir. Xatırlayırsınızsa, bizim Novruz kampaniyası 2.25 litrlik məhsullardaydı. Mən sadəcə belə deyim, mənim olduğum biznes çox sezonsal biznesdir. Yalnız yanvar ayının bütün satışını iyul ayının 2 günündə elədiyimiz bir ölkədən danışırıq. Yəni, o qədər sezonsallıq var ki, başqa ölkələrdə bu qədər deyil. Qış aylarında da insanlar qazlandırılmış spirtsiz içkilər içirlər də, yəni, heç kimdə şikayət eləmir ki, mən soyuq içki içsəm, boğazım ağrıyacaq. Bu, bizim ölkədə belə bir şüuraltı qavram var. O ki, qaldı satışlarımız kampaniya olan məhsullarda, yəni dəqiq deməyəcəm, sadəcə misal üçün deyirəm, kampaniya olan məhsulda 10 artdısa, kampaniyasız məhsullarda 3 artdı. Yəni, belə bir nəticə oldu. Yəni, kifayət qədər çox uğurlu bir nəticə idi. Yəni, təbii ki, bu bir award verilirsə, öncə, award verən o beynəlxalq təşkilatlar bizlərdən bütün bu informasiyaları alırlar. Və bu informasiyada bizim öz verdiyimiz informasiya deyil, üçüncü tərəfin verdiyi hesabatlardır. Bizim halda bu Ernst & Young audit şirkətinin hesabatları əsasında formalaşmış, yəni satış şeyləri. Yevrey məsələsi niyə çəkirəm, onu da deyim. Biz bura niyə toplaşmışıq? Yaxşı bildiyimiz şeyləri əlimizə alıb biz də istifadə eləmək üçün. Mən nəyə görə bunu tez-tez deyirəm, dostlarıma da deyirəm. Mən öz millətimi yevreylərdən də üstün bilən adamım. Nəyə görə biz Amerikadan yaxşı yaşamayaq? Yenə sualım var.
Çox xoşuma gəldi. Həqiqətən də hər üç çıxış eləyənə həqiqətən də minnətdarlığımı bildirirəm. Mənim sualım belədir. Sualım sırf Afət xanımadır. PR-a yönəli fəaliyyət çox vacib. Bu sualın bir hissəsi idi. PR-a yönəli fəaliyyət həqiqətən də çox vacib. Sadəcə burada bir məsələ mən həqiqətən də öyrənmək istəyirəm. PR-la partizan marketinqin arasında olan bir xətt varmı? Ümumiyyətlə onların arasında fərq nədən ibarətdir? Və ümumiyyətlə şərti olaraq Starbucks-ın kampaniyası bu PR kampaniya idi ya partizanski marketinq idi? Və məsəl üçün mənim çox xoşuma gələn bir dənə PR kampaniya, yəqin ki, burada onların hamısı da bunu görüb, eşidib, ən azı xəbərləri var. 14-ü sevgililər günündə Metroparkda bir dənə hadisə baş verdi. Demək olar ki, sosial şəbəkələr, YouTube partlayırdı. Hamı deyirdi ki, kəş ki, mənim sevgilim də mənim toy dəvətini belə eləyərdi də. Amma o çox gözəl düşünülmüş bir PR kampaniya idi. Azərbaycanda belə PR kampaniyaların azlığının səbəbi nədir? Bizim nəyimiz çatışmır? Çox sağ olun. Bir mikrofon var ona görə. Deməli, ilkin suala görə təşəkkür edirəm və xüsusilə məni seçdiyimə görə. əslində, düzünü desəm, yəni hətta mənim özüm üçün çox zaman bu... Xətt itir ortada, yəni PR-la partizan marketingi məsələsi. Çünki xüsusilə də bizim kommunikasiyada biz çalışırıq işi elə quraq ki, əvvəlində yalnız elə bilinsin ki, sanki bu müştərinin fikridir və yaxud da ki, müştərinin dedikdə mən öz müştərimi nəzərdə tutmuram, müştərimin müştərisinin fikridir. Gizli fikirlər filanlar, lakin iş ondadır ki, partizan marketingi biraz uzun çəkən məsələdir. Yəni, PR-ın, belə deyim də, sifariş gəlir və bir qısa müddətdə adamdan tələb olunur ki, filan şey, filan vaxt ərzində sən bunu yaymalısan, bu getməlidir. Partizan marketingində yavaş-yavaş özünüz adda, budda, orada, burada, yəni bir növ PR-çının hövsələsi olmur onu gözləməyə ki, bu nə vaxtı baş verəcək və yaxud yekun nəticə plus müştəri tələsdirir, nə inir, ona görə. O ki, qaldı bizdə o cür aksiyaların filanın olması təbii ki, bir, yenə də dediyim kimi, bizim müştəri, ola bilsin ki, bizdə insanlar biraz ayıqdır, plus biraz ətrafına daha çox fikir vermir, plus bir də mənim bayaq dediyim kimi, bəlkə də o insanların şən, ağıllı, inteligent insanlara ünvanlanmış kommunikasiya var. Bizdə insanlar çox zaman biraz qapalı olduqlarına görə, bu qapallıq incimək, amma müştəridə də olur, yəni sifarişi verəndə də olur, kompleks çox olur, hər fikir beyninə batmır ki, bu necə olacaqdı, bunu necə qiymətləndirəcəklər. Həm çox adam, belə deyək, aksiyalara qoşulmur da, yəni sən aksiyaya cəlb etmək istədiyin adamlardan bu cavabı, o addımı alıb almayacağını bilmirsən. Çünki insanlar çox qapalıdırlar, bilmirsən, onlar açılacaq, açılmayacaqlar sənə. Və o baxımdan ənənəvi yolla getmək biraz daha ucuz, daha baş ağrısız başa gəlir deyə ondan istifadə olur. Amma yenə də deyirəm, biz maksimum çalışırıq laboratoriyada o ekspertləri eləyək ki, görək nə olacaqdır. Afər xanım cavabına belə çıxır ki, partizan müharibəsi PR-ın uca boylu əkiz tayıdır. Daha kimin sualı var? Burada uşaqlardan biri sual yazıb, Coca-Cola sosial mediada niyə zəifdir? Mən belə deyim, Coca-Cola sosial mediada zəif deyil, sadəcə mənim də və şirkət rəhbərliyində bir düşüncə tərzi var. Yaxşı iqid elədiyi yaxşılığı dilinə gətirməz misalıdır. Sosial həyatda sosial məsuliyyət projələri və digər sosial işlərdə çox aktivik, sadəcə bunu kommunikasiya eləmirik. Kommunikasiya elədiyimiz ikicə şey var, onlardan yalnız sizin xəbəriniz ola bilər. Bunun biri futbola sponsorluqdur ki, indiki balaca körpələrin U13-ə rəsmi sponsoruq və məktəblər arasında məktəbli kubok keçiririk. Bunun tam sponsorluğu bizdədir. İkinci bir məsələ də hər il yay aylarında dəniz kənarı bütün qlobal olaraq eyni gündə keçirilən tədbirdir. Azərbaycanda da sahil yanı təmizlik aksiyası keçiririk. Yalnız bunları ictimaiyyətə kommunikasiya edirik. Digər etdiyimiz yaxşılıqları və sosial işləri
bütün yani individual yardımdan tutun da hər hansı bir kəndə, hər hansı bir qəsəbəyə su çəkilməsi, kimlərinsə məktəbinin yenidən inşa olunması, yəni bu tip şeyləri heç vaxt kommunikasiya eləmirik. Sadəcə xəbəriniz olsun. Adım Fidan, Aynur xanım adı sualım. Aynur xanım, siz kampaniyaya... Afət xanım, üzr istəyirəm. Siz kampaniyaya başlayanda sizə maraqlı idi Starbucks markasının özünün Azərbaycanda nə qədər effektli olmağı və yəni burada xatırlatmasaq demək olar ki, mən də özüm də bilmirdim ki, o marka Azərbaycana gəlib. Amma yadıma gəlir ki, hə, 2012-də o Facebookda çox aktiv idi. O marka Azərbaycana gəlməyibdi. Yəni o bir məhsulu Azərbaycana satışa gətirilmişdi. Və sonrakı taleyi sizi maraqlandırmadı? Yəni, əslində sonrakı taleyi de, belə deyək də, retailerin doğrusu çox effektli olduğuna görə o artıq, bir, belə deyək də, müştərinin özünün seçimi idi, onu necə satsın. Çünki o kifayət qədər məlumat almışdı, kifayət qədər insanlara məlumat verilmişdi və öz seçimi idi ki, onu necə satacaq, neyəcək, başına nə oyun açılacaq. Yəni, əslində, amma Azərbaycana gəlməsi şəxsən belə deyim, mən özüm kofe sevən adam deyiləm, amma içkinin dadına baxmışdım və fikirləşdim ki, doğrudan dəyərdir, yəni o kampaniyaya. Təşəkkürlər, sağ olun. Təşəkkürlər. Bununla da bizə ayrılan zaman həm müzakirələr üçün, həm də suallar üçün zaman sonu yetdi, çünki müsafirimiz gəlibdir. Estafet ona verilməlidir. Həm sizə, həm də sizə dərin təşəkkürümü və çox məmnun qaldım. Düşünürəm ki, gələcəkdə mənim üçün də çox faydalı olacaq. Sağ olun. Xahiş edirəm, dağılmayın. İndi bir qısa bir fasilə edək, belə deyək. Bir neçə reklamı izləmək istəyərdik. Bu bizim sponsorlarımızın reklamıdır, mümkünsə. Çox vaxt almayacaq. Mühüm məqamları sadə yolla çatdırıram. Ən yaxşısını seçə bilirəm. Hər zaman ən uyğun olanı tapıram. Gözümdən heç nə qaçmaz. Yeni klas, indi XL paketində sadəcə 10 manata. Ölkə daxili 250 dəqiqə, 250 SMS, 250 MB internet. Özünüzə uyğun klas paketini seçin. Onlar kimi. Baxel, Ulduzlar Ligasına qoşulun. Oturma yerlərinin sayına görə Azərbaycanın ən böyük kinoteatrında, dünya kino bazarında lider mövqeyi tutan ən yeni texnologiyalar təqdim edilmişdir. Kinoteatrın repertuarına dünya premyeraları, xarici dildə film göstərişləri, müxtəlif aksiyalar və bonus proqramı daxildir. Burada həmçinin möhtəşəm italyan kürsülərinin yerləşdiyi Platinum Movie Suite VIP zalı mövcuddur. Kinoteatrın ərazisində Express Bar, Cappuccino Coffee House və Blackberry Cafe and Bar yerləşir. 28 sinemada reklam imkanları məhdudiyyətsizdir. İstənilən fikir və təkliflərinizi, qapalı film göstərişi, özəl və korporativ tədbirlərinizi reallaşdırmağa hazırıq. Kino təcrübənizi 28 sinema ilə inkişaf etdirin. Əziz qonaqlar, Coffee Break-ə dağılmadan bir vacib xəbəri çatdırım. Sinan bəy birbaşa havalimanından bura təşrif buyurub. Çıxışı sabah gözlənilirdi, təbii ki, amma biz sizi salamlamaq üçün səhniyə dəvət edirik. Sinan bəy, buyurun səhniyə bir iştirakçılarımızla qısa bir bağlantı yapaq. Alqışlayaq, zəhmət olmasa. Xoş gəldiniz. Arkadaşlar, merhabalar. Benim türkçə aksanım anlaşılıyor mu? Herkes anlıyor mu? Tamam. Bu acayip görüntü benim. Evet, ismim Sinan Ergin. Yani kim bu görüntü derseniz eğer, işte o kişi benim. Benim konuşmam yarın öğleden sonra saat 2 ile 4.30 arası. Doğru mu? Burada NLP firmasıyla beraber çalışma kararı aldık. Onlarla beraber ilerleyeceğiz. Ve NLP firmasıyla beraber burada birçok eğitimleri hep beraber yapacağımızı umut ediyorum. Size bir bavul kitap getirdim. O kitapları da dışarıya koyduk. İmza gerekirse onlarla beraber yaparız. Ama yarın hazırlanın, çok soru hazırlayın. Ama zor sorular hazırlayın.
ki burası eğlenceli ve zevkli olsun. Tamam mı arkadaşlar? Sizin için buraya kadar geldik. Soruları sorun böyle, sıkıştırın böyle. Hiç çekinmeyin. Ne kadar zor soru varsa hepsini elimizden geldiğince cevaplandırmaya çalışalım. Yarın beraber eğleneceğiz, beraber öğreneceğiz ve hep beraberce buradan muhteşem derecede ayrılacağız. Beni davet ettiğiniz için hepinize çok çok teşekkür ederim. Bu arada ben gelmeyeli buraya çok zaman olmuştu. En son 2002'de gelmiştim, bir de 2007'de. Siz neler yapmışsınız öyle ya? Bakın muhteşem olmuş. İnanılmaz yani. Vallahi sizin Türkiye'ye gelip eğitim vermeniz lazım. Böyle bizim buraya gelmemizin bir anlamı yok. Bu kadar kısa zaman içerisinde muhteşem işler yapmışsınız. Hepinize hakikaten onur duydum hepinizden. Çok çok teşekkür ediyorum. Yarın görüşmek üzere. İndi isə hamınızı dəvət edirik coffee break-a və düzünü deyim, mənim də bir sualım var idi namika. Namik sonra verərəm. Buyurun hamınız.